Bura Xankəndi, Laçın şose yoldur. Dayandığım nöqtə isə Şuşa istiqamətində gedən yoldur. Bu, hər iki yol paraleldir. Arxa fonda isə Rusiya sülhməramlarının dayandığı post və Azərbaycan hərbçilərinin xidmət elədiyi post var. Səhər saat 7:12-də Şuşada bura hücum olub və erməni vətəndaşı postlara qumbara atıb. Nəticədə 3 nəfər xəsarət alıb. Hərb meydanında biabırcasına məğlubiyyətə uğrayan Ermənistan Azərbaycanın böyük zəfərini həzm edə bilmədiyi kimi indi də səfalət içində olan rejim ölkəmizin regionda sülhə, əməkdaşlığa, inkişafa hesablanmış planlarının reallaşdırılması ilə barışa bilmir. Qisas abı-havası ilə idarə olunan Ermənistan bölgədə yeni təxribatlar törətməkdə davam edir. Əslində Şuşa şəhəri yaxınlığında erməni terrorçunun azərbaycanlı və rus hərbiçilərinin olduğu yerə qumbara atması daha çox Rusiya qarşı yönəlmiş addım kimi dəyərləndirilməlidir. Çünki onların törətdiyi təxribat hansısa rus əskərinə və ya zabitin həyatına son qoya bilərdi. Görünür, rəsmi Yerevan bununla həm də Rusiya sülhməramları missiyasının uğursuz olduğunu göstərməyə çalışır. Ermənilərin sosial şəbəkədə hadisəni törədən Norayer Mirzoyanı dırnaqarası qəhrəman elan etməsi isə bir daha göstərdi ki, bu ölkə terroru, qisası, sülh, insanlıq əleyhinə törədilən cinayətləri dəstəkləməkdə, bölgəyə təhdid siyasəti yürütməkdə davam edir. Bu bizdə o qədər də təəccüb doğurmur. Çünki bundan əvvəl də faşizmin əlaltısı və tarixin qara ləkəsi olan Qaregin Nijdəyə heykəl qoyulması, Monti Melkonyan kimi beynəlxalq terrorçunun qəhrəman hesab edilməsi kimi hallarla az qarşılaşmamışıq. Azərbaycanlı hərbçilərin və Rusiya sülhməramlarının həyatını təhlükəyə atan bu terror hücumuna dair Paşinyan tərəfindən rəsmi açıqlama gözləyirik. Bu hücumun məqsədi sülhməramları Azərbaycan hərbçiləri ilə qarşı-qarşıya qoymaqdır. Bu xəstəlik artıq yan fəsadlar verir. Bu kimi hücumlar gələcəkdə də baş verə bilər. Burada pasport yoxlanışı aparmaq məsələsi yoluna qoyulmalı, Ermənistan vətəndaşlarının gəliş-gedişi barədə Azərbaycan tərəfinə məlumat verilməlidir. Son hadisə uzun illərdir düşüncələri, faşist, daşnaq ideologiyası ilə zəhərlənən ermənilərin bundan yaxa qurtara bilmədiyini bir daha təsdiqlədi. Vəziyyət göstərir ki, Ermənistandakı sosial-iqtisadi problemlər, korrupsiya, rüşvət, koronavirusla mübarizə sayəsində artan böhran, insan hüquq və azadlıqlarının tapdanması baş nazir Nikol Paşinyan hakimiyyətini daha mürəkkəb çıxılmaz vəziyyətə salıb. Böyük səfərinin bir ilini qeyd edən Azərbaycan isə Qarabağda və Şərqi Zəngəzurda nəhəng layihələrə start verib. Reallaşdırdığımız nəhəng layihələrdə iştirak etmək üçün istək və maraqlarını bildirən ayrı-ayrı dövlətlərin və şirkətlərin sayının günü-günə artması Azərbaycanın bütövlükdə region üçün hazırladığı yeni yol xəritələrini dünya, ələlxüsus bölgə ölkələri tərəfindən qəbul edilməsi, dəstəklənməsi deməkdir. Qarabağ münaqişəsi başa çatıb. Qarabağın Azərbaycan torpağı olduğuna artıq heç kimin şübhəsi olmamalıdır. 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan ərazi bütövlüyünü bərpa etdi. İndi isə iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası işləri aparılmalıdır. Keçmiş ittifaqın bütün ölkələrində bu məsələlər həll olunub. Yalnız bir hissəsi 30 ilə yaxın işğal altında qalmış Azərbaycan istisna təşkil edir. Şuşa yaxınlığında erməni ekstremisti tərəfindən törədilən təxribat müvafiq da qınaq hədəfinə çevrilməlidir. Regionda törədilən belə təxribatlardan isə yenə də daha çox Ermənistan zərər çəkəcək. Xüsusilə də ermənilərin son təxribatı törədən terrorçu ilə bağlı Rusiyaya qarşı etdikləri təhdid xarakterli çağırışlar Ermənistana yaxşı vədlər vermir. Ermənistan müharibədən sonra törətdiyi təxribatların nəticələrini xüsusilə də 2020-ci ilin dekabrında Azərbaycan həyata keçirdiyi antiterror əməliyyatlarını da unutmamalıdır. Azərbaycan güclü dövlətdir və qüdrətli orduya sahibdir. Belə təxribatlar nəticədə ordusunun böyük bir hissəsini müharibədə itirən və rəzil vəziyyətə düşən Ermənistan üçün daha böyük faciələrə səbəb ola bilər. Digər tərəfdən Azərbaycanla Ermənistan arasında münasibətlərin bərpası Yerevanın yeganə xilas yoludur. Südabə Cahangirli, Vəfa Ağabalayeva, Elnur Abbasov xəbərlər.